Laçın dəhlizi ilə bağlı cavab çox sadədir. Onun rejimi, onun funksionallığı ilə bağlı olan məsələlər tam şəkildə üç tərəfli bəyannamənin prinsiplərinə əməl etməlidir və orada sərbəst şəkildə sırf mülkü şəxslərin və mülkü yüklərin daşınması üçün icazə verilməlidir və biz də yəni həm rus sülhməranlı kontingent əsasında hər hansı bir nəzarət, keçid və nəzarət məntəqələrinin qurulması ilə bağlı olan ideyalar yoxdur. Amma ümumən buna bağlı texniki alətlər mövcuddur. Bu dəhliz həqiqətən də təyinat üzrə istifadə olunmalıdır. Texniki detallar artıq ikinci dərəcəli önəmliyə malikdir. O ki, qaldı Brüsseldən olan bəyanatlara gəldikdə biz onu ətraflı şəkildə şərh edə bilmərik. Biz hal-hazırda gördüyümüzə görə açıq söyləsək, Ermənistanla olan və Azərbaycanla olan münasibətdən sui-istifadə edərək həmin öz eyni zamanda missiyanın buraya cəlb olunması və legitimliyindən hətta yəni məncə səhv istifadə edərək bunu etməyə cəhd edir və onun funksiyası, onun səlahiyyət, onun davamlılığı və digər məsələlərlə bağlı olan digər yəni şübhələr doğurur və bu missiya nə dərəcədə ölkələrin arasında münasibətlərin nizamlanmasına nə dərəcə tövbə verə bilər sualdır, amma bu tərəflərin sərbəst yəni seçimidir, kiminlə əməkdaşlıq etsin, kiminlə etməsin və biz də öz danışıqlarımızın əsnasında və dünən də cənab prezidentlə görüşdə söyləmişik ki, tədbirlərimizdə və addımlarımızda bu prinsipi, yəni ziyan vurma prinsipi daha çox kömək et, yardımcı ol və lazım olan bütün mövzuların və bütün məsələlərin və problemlərin aradan qaldırılması ilə bağlı kömək etmək prinsipi əsasında hərəkət edirik. Və bu bəyanatlara gəldikdə ümumən də qarşılıqlı şəkildə, qarşılıqlı hörmət əsasında bu regionda olan bütün oyunçular, bütün ölkələrlə dəstək göstərmək lazımdır. Və həm Cənub Qafqazda olan təəssüf ki, heç də yəni, bu regiondan digər regiondan bu regionda olan ölkələrlə yanaşı, digər ölkələr heç həmişə bu prinsipə riayət etmir.